Biz insana kıymet verirken bundan istifadə eləməliyik. Hər hansı insana qiymət vermək istəyərkən bundan istifadə eləməliyik ki, sual budur. Bu insanın ən böyük dərdi hansıdır? Bu onun dəyərini müəyyən edir. Bir insanın qiyməti nədədir? Onun dərdlərində yox. Dərdlərində yox. Bir insanın dəyəri onun ən böyük dərdindədir. Ən böyük dərdi nədir? Dərdləri biraz geniş anlayışdır. İnsanın qiyməti onun həyatda ən mühüm dərdinin nə olmasındadır? Ən əsas dərdinin nə olmasındadır? Mən sizə sual verirəm. Siz ürəyinizdə cavab verin. Mənə cavab vermək lazım deyil. Mən sizin hamınıza sual verirəm. Siz o sualın cavabını ürəyinizdə verin. Özünüz öz dərəcə özü müəyyən edin. Mən sizdən soruşuram. Sizdən soruşuram ki, ən əsas dərdiniz nədir? Ən əsas fikriniz, zikriniz nədir ki, 24 saat sizi məşğul edir? Belə bir fikriniz var, yoxdursa o da bir dərd. Heç bir dərdi olmayan bir seçimləri quzulardır, qoyunlardır. Onların heç bir dərdi yoxdur. İnsanın həyatda dərdinin olmaması özü bir dərddir. Bədbəxtçilikdir. Amma yox, mən sizdən soruşuram, çünki siz hörmətli insanlarsınız, dəyərli insanlarsınız. Sizdən soruşuram ki, sizin əsas dərdiniz nədir həyatda? Əsas probleminiz nədir? Əsas düşüncəniz nədir? Özünüzə, ürəyinizdə cavab verin. Nədir? Əgər Allahla əlaqədən başqa bir şeydirsə, onda biz ziyan içindəyik, hər birimiz. Əgər bizim müsahibə vermiş kimi cavab verməyin sualıma. Biri var ki, birinə deyilə müsahibə verəcək. İndi müsahibə verəndə hamı ali dəyərlərdən danışır. Yox, səmimi doğrudan da. Doğrudan da qəlbivin dərdi nədir? Nədən ibarətdir? Nəyin dərdini çəkirsən, nəyin fikrindəsən? Allahla əlaqədən başqa bir şeydirsə dərdin, o zaman çox kiçik şeydir. Çox kiçik şeydir. Hər nə olursa olsun kiçikdir. İnsanın yeganə dərdi budur. Allahla əlaqəm. Soruşursan burada məsələn birinin əsas dərdi nədir? Biri deyəcək universitetə qəbul olun. Biri deyəcək bir dənə yaxşı ev alın. Biri deyəcək nə bilim, hərə bir söz deyəcək. Səmimi cavab versə, adam öz-özünə müraciət eləsə ki, mənim dərdim nədir, ondan çox şey bəlli eləyər. Bunların hamısı lazımdır. Kim deyir ki, insan bunların dərdini çəkməsin? Bunlar hamısı lazımdır. Söhbət əsas dərddən gedir, əsas qəmdən gedir. Həyatın əsas dərdi, insan qəlbinin əsas qüssəsi nədir? Həyatın əsas məsələsi nədir? Bizim həyatımızın əsas məsələsi bizim yaradılışımızın məqsədinə uyğun olmalıdır. Razısınız? Razısınız ki, bizim dərdimiz nəyə uyğun? Necə, o dərd nədən qaynaqlanmalıdır? Bizim nə üçün yaradıblar? Bizim dərdimiz onunla əlaqəli olmalıdır da yəqin ki. Ona bağlı olmalıdır. Bizi nə üçün yaradıblar? Bizi yaradıblar Allaha yaxın olmaq üçün. Bizi yaradıblar Allaha yaxınlaşmaq üçün. Allahla əlaqəni gücləndirmək üçün. Bizi bunun üçün xəlq eləyiblər. Və bu bizim bir nömrəli dərdimizə çevrilməlidir. Əsas problemimizə çevrilməlidir. Bizim namazda fikrimiz niyə cəm olunmur? Çünki əsas dərdimiz Allah deyil, Allahla əlaqə deyil. Hər şey gəlir zeyhnimizə düşür, dolur, fikrimizi cəm edə bilmirik. Böyük insanların böyüklüyü nədədir ümumiyyətlə? Böyük insanların böyüklüyü əzəməti nədədir? Böyük insanların əzəməti bundadır ki, onların əsas dərdi Allahla əlaqədir, Allahla münasibətdir.
Bu kadar dualar var masumlardan naklolunup, münacatlar var. Esas mevzusu nedir bu münacatların? Şabaniye münacatı var mesela. Mesela diyelim aleyhisselamın. Efneyti umri. Bir ömrümü fena eledim, puç eledim. Ebleytü şebabi, cavanlığım elimden getdi. Yani ne? Yani seninle alaka yarada bilmedim. Sana yakınlaşa bilmedim. Senden uzak kaldım. Çok mühim mesele Ramazan ayının birinci gününde size müraciətle deyirəm ki, çok mühim mesele budur ki, insanın esas derdi ne de hayatta? Esas derdi. İnsanın esas problemi ne de hayatta? Esas düşüncesi ne de hayatta? Fikri neyle meşguldur? Hemşe. Bu çok vacibdir. Bu çok vacib meseledir. Ölümcül hastaları görmüşsünüz. Allah heç kəsə nəsib eləməsin. Görürsən ki, xərçəng xəstəsidir. Bilir ki, öləcək. O söz deyirsən, sənə baxır, amma əsas məsələsi onun ölümdür. Fikri ölümlə məşğuldur. Həyatının bir nömrəli məsələsi budur. Soruşursan, cavab verir, amma düşüncəyə qərq olub. Ölüm məsələsi də onun üçün önəmli. Bu saat onun üçün ən əsas məsələ, ən əsas dərd, ən əsas fikir ölümdür. Ölüm haqda düşünür. Ən mühüm məsələ budur. Həyatda da belə bir dərd olmalıdır insanın, bir dənə. Qalan şeylər onun ətrafında olmalıdır. O bir dənə dərd Allahla əlaqə dərdidir. Gecə gündüz insanın fikrini məşğul eləyən bir məsələ. Ki Allahla münasibətim. Allah'ın mənə münasibəti. Bundan başqa bütün dərdlər insana acıdır, bir dənə bu şirindir. Bu dərddən başqa nə qədər dərd var acıdır. Bu dərd və bu dərdə bağlı olan dərdlər şirindir. Hamısı şirindir. Allahla əlaqə, qəm, bunun qəmini insan çəksin ki, görəsən Allahın nəzərində mən kiməm. Bu qəm şirin qəmdir. Allah niyə görə bəzi şeyləri bizdən gizlədi? Ona görə gizlədi ki, biz onun dərdini çəkək. Biz bilmirik Allah bizdən razıdır ya yox. Biz bilmirik ki, biz bağışlanmışıq yoxsa yox. Bunların hamısını gizlədir. İnsan bu dərdi çəkir və təmizlənir və həyat ləzzətə çevrilir insansın. Bu dərd ləzzətli bir qəmdir. Bizim hər birimizin Allahla müəyyən əlaqəmiz var. Namaz qılırıq, oruç tuturuq. Şübhəsiz. Amma bizim məncə problemimiz budur ki, bizim əsas dərdimiz Allahla əlaqə deyil. Əsas dərdimiz bu deyil. Uşaqlar var, ata-ana ilə münsiyyətdə olur. Gedir oynayır özüz. Deyir, ata-ana da qalıb yerində. Uşaq da var. Görsən ki, fikri ata-ananın yanındadır. Mən belə neçə dənə uşaq tanıyıram. Onun üçün çox önəmlidir ki, atam, anam mənə nə qədər diqqət eləyir. Bu hər iş görür, fikri atanın yanındadır. Ananın yanındadır. Görsün ki, bunun bu əməlinə, hərəkətinə münasibəti necədir. Bir var insan Allahla əlaqəsi olur, bir də var Allahla əlaqə ən mühüm məsələdir insan üçün. Məsumlara baxın, Əbu Həmzə Sumali duasını oxuyun bu ayda. Çox uzun duadır. Çox az hissəsini də oxuya bilərsiniz. Onu bütün əvvəldən axıra qədər oxumaq çox çətindir bizim üçün. Əbu Həmzə Sumali duası İmam Səccad Əleyhisselamın duasıdır. Uzun bir münacatdır. Baxın dərdlərinə. Mən tərcümə edirəm sadəcə, heç nə əlavə eləmirəm. Bir hissəsini, kiçik hissəsini, küt cümləsini tərcümə edirəm. Seyyidi, lealleke an babike terattani ve an xidmetike tahaytani. Deyir, ey mənim ağam, olmaya məni qapından qovmusan, olmaya məni öz xidmətindən azad etmisən, əv lealleke rəeytani mustaxiffən bi haqqike fəəqsəytani. Deyir, olmaya bəlkəm, görmüsən ki, sənin haqqı yüngül tuturam,
və mən özündən uzaqlaşdırmışsan. Dərdlərə baxın. Ancaq Allahla münasibətə bağlıdır. Bu İmam Səccadın dərdidir. Yəni kamil insanın dərdi. Kamil insanın fikrini nə məşğul eləyir? Aç Əbu Həmzə Sumali duasını, əvvəldən axıra qədər oxu, bir dənə dərd görəcəksən. Allahla bəndə münasibət. Allah mənə necə münasibətdədir? Mənim onunla əlaqəm necədir? Dalıca deyir: "Əv ləalləkə rəəytəni qeyrə şakirin li nəmaikə fəhərəmtəni." Olmaya görmüsən ki, sən verdiyin nimətlərə şükr eləmirəm və məni məhrum eləmirsən. Bilmirəm vəziyyətim necə. Yəni mən narahatam. Bəlkə nəzəri məndən çəkmisən. Bəlkə qapıları üzümə bağlamısan. Bəlkə nimət vermisən, qədrini bilməmişəm. İndi nimətləri əlimdən alırsan. Əv ləalləkə ləm tuhibbu ən təsmə duai fəbaətəni. Olmaya mənim dua səsimdən xoşun gəlməyib deyə mən özündən kənarlaşdırmışsan, mən özündən uzaqlaşdırmışsan. Başdan ayağa bir saatlik, saat yarımlıq, iki saatlik duadır. Baxırsan, görürsən, hər kəlməsində bizcə bu dərd bundan ibarətdir. Fikir budur ki, ilahi, sənin mənə münasibətin görəsən necədir? Mənim sənlə bağlılığım, əlaqəm görəsən necədir? İnsan var, İmam Hüseynə əzadardır. Məhərrəmdə gəlir, sinə vurur, əzadarlıq edir, məsələn, misal üçün İmam Hüseynə deyirəm, çıxır gedir. Amma onun üçün mühüm məsələ deyil ki, məsələn, cənnətdə İmam Hüseynə nə qədər yaxın olacaq. Biri də eşitsə ki, birinin doğrudan da həyatda dərdi budur, bəziləri də gülür bəzisinə ki, bu nə qədər xəyalpərəstdir, başqa söz yoxdur. İndi gedərsən, əsas cənnətə gir, baxarıq görək, yer hardadır, nə qədər mühüm məsələdir. Amma böyüklərin işi hərdən, bax belədir. Çox kiçik işə oxşayır, insanları çaşdıran budur. Həmin o adam ki, sənə irad tutur ki, sən cənnətdə indidən yerin dərdindəsən ki, mən görəsən İmam Hüseynə qonşu olacam ya yox, həmin o adam şəhərdə ev alanda 100 dəfə ölçüb biçir ki, şəhərin hansı yerində ev alım, 70 il ömür üçün. Mənzili belə diqqətlə müəyyən edirsən ki, evimi harda alım, 70 il yaşayacaqsan, 60 il, 50 il, indi ömür qısalıb. Bu qədər bunun dərdini çəkirsən, biri cənnətdəki evininki əbədiyyət evidir, indidən dərdini çəkir. Sən ona təəccüblə baxırsan. Bax, insanın dərdi belə şey olmalıdır ki, görəsən İmam Hüseynə qonşu olacam yoxsa yox. Bu xəyalpərəstlik deyil, bu insanın həyatda ən mühüm fikirləri bundan ibarət olmalıdır. Qalan şey, hər bir şey haşiyədir. Hər bir şey bunun haşiyəsidir. İnsanın əsas məqsədi Allahla əlaqədir, aqibətinin necə olmasıdır. İmam Hüseynin səhabəsinin vəziyyəti necə idi? Ən əsas dərdləri nə idi Kərbəlada, Aşura günü? Aşura günü Kərbəlada dərdləri nə idi? Əvafəyət ya Əbə Abdillah. Sual buydu ki, razı qaldı mı məndən? Vəfalı ola bildi mi? Bax, insanın dərdi budur. Görəsən, İmam Hüseyn məndən razıdır yoxsa yox? Görəsən, Peyğəmbər məndən razıdır yoxsa yox? Görəsən, Allah məndən razıdır yoxsa yox? Mən danışa-danışa and olsun Allaha ki, xəcalət çəkirəm. Çünki bu sözlər şuara çevrilib. Bu sözlər dəyərdən düşüb. Elə bax, bizlər də, mən özüm, mənim kimlər dəyərdən salıb. Heyf ki, əhli olan adam yoxdur ki, gəlsin, otursun, onu həyatında da yaşatsın, insanlar da baxsın, ibrət alsın və əməl eləsin. Neçə ildir adam danışır, xəcalət çəkir ki, nə qədər olar, bax, bu şəkildə danışmaq. Ona görə də söz dəyərdən düşür, sözün arxasında bir əməl olmayanda. Bir insan oturur, danışır, özü o halları yaşamırsa, sözə də sözün də o qədər çəkisi olmur. Sözün o qədər dəyəri olmur. Həqiqətən insanın ən böyük dəyəri nədir? Onun qiyməti o qədərdir. Onun dəyəri o qədərdir. Əli əleyhissalam Kumeyldə deyir ki, məni dostlarından ayıracaqsan, o ki deyirəmə İmam Hüseynin yanında olacaq ya yox. Əli əleyhissalamın dərdi budur ki, qiyamət günü sənin dostların cənnətdə, ziyafətdə məni aparasan düşmənlərin yanına dərdi budur. Dərdi qüssəsi budur. Xəyalpərəst adamdır, nəuzubillah ələləsəlam. Yox,
realist adamdır. Realizmin mənası budur. İnsanın həqiqi həyatı nədir? Həyat nədən ibarətdir? İnsanın həqiqi yeri hardadır bu həyatda? Bunu düşünməsi. İmam Hüseyin Aleyhisselamın dərdi nə idi? Gedəndə meydana nə deyir xanım Zeynəbə? Məni dualarında, la tənsini minə dua, dualarında məni unutma. Bəzi rəvayətdə var, gecə namazında məni unutma. Nə istəyir xanım Zeynəb, nə dua eləsin İmam Hüseyin üçün? Gedir meydana. Nə istəyir? Yəni Allah məni qəbul eləsin. Axır anda canı bədənindən çıxmamış İmam Hüseyinin dərdi nə idi? Münacat eləyirdi Allah'ınla. Yəni ilahi dadıma çat. Dadıma çat yəni nə? Məni bunların əlindən qurtar. Yox, qurtarmaqdan söhbət getmir. Yəni məni qəbul elə. Allahla əlaqədir. Kərbəla şəhidlərinin, şəhidlər sərvərinin ən böyük dərdi budur. Ən böyük dərdi budur. Biz niyə danışa bilmirik Allahla? Dilimiz quruyub bizim. Bizim çünki ancaq hacət istəyirik, problemlərimizi gedib sayırıq. İlahi, mənim evim yoxdur, mənə ev ver. İlahi, mənim pulum azdır, mənə halal ruzu ver. İlahi, dərdlərimizi deyirik, sonra deyirik, mənim səndən işim qutardı, mən getdim. Mən demirəm, dərdlərimizi Allahdan istəməyək. Deyiblər ki, yeməyinizin duzunu da Allahdan istəyin. Ayaqqabınızın bağını da Allahdan istəyin. Amma haşiyə hansıdır, mühüm məsələ hansıdır. Bunu ayırd eləyək. Mühüm məsələ nədir? Ha, bizim üçün haşiyələr mühümdür. Haşiyələr mühümdür. Mühüm məsələ qalıb kənarda. Bunların hamısını istəyək. Halal ruzu istəyək. Amma Allahla əlaqənin möhkəmlənməsi üçün istəyək. O ruzu ki, Allahla əlaqəmi pozacaq, neynirəm o ruzunu? Nəyimə lazımdır? O ev ki, o məqam ki, o mövqe ki, o pul ki, Allahla əlaqəmi pozacaq, neynirəm o neymətləri? İnsan münacat eləyəndə bunu istəsin Allahdan. Əsas dərdi insanın Allahla əlaqə olsun. İmam Səccadın sözlərinə baxın, bağışlanmaq istəyir. Bağışla məni, sonra deyir ki, İlahi, birdən qiyamət günündə məni bağışlasan, desəm ki, bağışlayıram, onda mən xəcalətdən başımı aşağı salacam. Bağışlamamağım bir dərd, bağışlamağım bir dərd. Görün, nə qədər dərinə getdiyicə gedirsən. Bağışlamamağım bir dərd ki, əzaba dözmərəm, bağışlamağım da bir dərddir ki, xəcalət çəkirəm. Utanacam səndən. Çox xəcalət çəkəcəm ki, sənin kimi Allaha günah eləmişəm. Sənin kimi Allahın əmrindən çıxmışam. Ramazan ayının ilk dəqiqələrini, anlarını yaşayırıq. Ramazan ayı sözün həqiqi mənasında cənnətdir, behişdir. Ramazan ayı insanın bir illik ömrü içində Allahla əlaqə yaratmaq üçün ən münasib fürsətdir. Mənim əziz qardaşlarıma, bir kiçik qardaşınız kimi sözüm budur ki, sizin il ərzində ən müsbət halınız bugünkü hallardır, Ramazan ayında olan halınızdır. Ən gözəl halınız budur, bundan gözəl hal əldə eləmək olmur. Odur ki, xahiş edirəm sizdən, əl-ələ verək, köməkləşək bu ayda Allahla əlaqələrimizi düzəldək. Bir il, bir ay Allah istəyən kimi keçirə bilsə, bütün taleyimiz dəyişər. Çox mübarək aydır. Çox mübarək aydır. Doğrudan da bu ayın pərdə arxasına görünə sözlər buyurub. Buyurub ki, duitun fihi ila ziyafətillah, Allah qonaqlığındasınız. Siz elə bilirsiniz, bizim ruhumuz əvvəlki yerindədir. Yox, bizim ruhumuz orucluq ay daxil olandan sonra pərvaz edib, behişdə gedib, cənnətdədir, hal-hazırda. Hal-hazırda, oruc halında yox, bizim ruhumuz dünyada deyil. Bizim ruhumuz bu mənada yox ki, bədənimizi tərk eləyib. Axı, ruh ümumiyyətlə qeyri-maddidir. Bizim mənəviyyatımız, ruhu, aləmimiz bu hal-hazırda ahirət aləminə yaxınlaşıb. Yəni, cənnətdən bir bağı, bir dərəcəni Allah bizə dünyada göstərir Ramazan ayında. Göstərir ki, bizdə rəğbət yaratsın. Ki, ona yaxınlaşaq, onu sevək. Bu günlərin, dəqiqələrin qədrini bilək. Yenə də sonda peşman olacaq. Yenə də ay bitəcək, özə sürətlə keçəcək. Bunu mən sizə deyirəm, özünüz də gözəl bilirsiniz. İndi 30 gün, 40 gün, daha indiki zamanda
Bir göz kırpımını da keçir. Ramazan ayı daxil olur, bir de ayılırsan ki, Qədr gecəsidir, bir de görürsən ki, bayramdır. Yani belədir. Baxmayaraq ki, gün uzundur, isti günlərdir. Amma yenə də sürətlə keçir. Və günün uzun olması, isti gün olması, çətinliyin olması da Allahın bizim üçün bir nəvazişidir, rəhmətidir. Hədislərdə var, ibadətlərin ən üstünü daha çətin olandır, daha məşəqqətli olanıdır. Və Ramazan ayının yaya düşməsi də Allahın xüsusi bir rəhmətidir. Çalışın ki, bu ayda məscidlə əlaqəsi kəsin. Mən bunu kəsməyin. Mən bunu dəfələrlə demişəm ki, 5 nəfər olsa, 1 nəfər olsa, 10 nəfər olsa, mən gəlib bu sözü danışacağım. Bu mənim vəzifəmdir. Nə qədər adam gəlirsə, gəlsin, bunu danışacağım. Danışmalıyam. Amma da bu ayda belə deyil ki, məsələn, oturaq uzanaq yataq evdə, yataq qalaq ki, gün orta mən mescidə gəlib çata bilmirəm, yuxuya gedirəm, yuxuya qalıram, mənim üçün əziyyətdir. Da bu ayda da yatıb yuxuya qalıb saat 2 namazına gəlib çatmamaq ayıbdır həqiqətən. Bu insan çalışsın ki, cemaat namazlarında iştirak eləsin, məscidlərdəki xutbələrdə, moizələrdə iştirak eləsin. İnanın ki, o məclislərdə iştirak eləyənlə eləməyənin orucunun keyfiyyətinin dəqiq fərqi var, dəqiq. Yəni bu məclislərdə iştirak edən insanların orucunun keyfiyyəti fərqli olur, ibadətinin keyfiyyəti fərqli olur. Çünki burada ayələr deyir, hədis deyir, cemaat namazının nuraniyyəti var, birgə oxunan duaların. Yəni buranın nurani bir fəzadır. Çünki burada nurani insanlar oturub, insan o cəmə daxil olur, o nurdan başlayır özü də əxz eləməyə, əldə eləməyə. Ona görə də mən birinci gündən çalışın, lap belə əhd bağlayın ki, bir gündə çalış imkanım varsa, bir gündə məclisi tərk eləməyəcəm. Bu, görəcəksiniz sonraki nə qədər özünüzə xeyri var və mən birinci gündə bunu da deyib sözümü yekunlaşdıram. Bunu o gün dedim, bir neçə dəfələrlə demişik, daha doğrusu elə neçə illərdir əsasən bunu deyirik, bugün də bunu vurgulamaq istəyirəm və sözümü bundan da yekunlaşdırıram. Quranda da buyurulduğu kimi, orucun əsas fəlsəfəsi təqvadır. Ya eyyuhəlləzinə amənu kutibə aleykumussiyam kəma kutibə aləlləzinə min qəblikum ləalləkum tətdəqun. Ey iman gətirənlər, bir alim bunu təfsir edirdi. Deyirdi ki, elə bil ki, ata ana övladı aparır, peyvənd vursunlar ona. Uşaqlara peyvənd vururlar axı ki, xəstəliklərdən qorunsun. Deyir, şirin-şirin danışır. Ya eyyuhəlləzinə amən, mənim övladım, mənim oğlum, məsələn. Kutibə aleykumussiyam. Uşağa deysən, gedək sənə peyvənd vurduraq. Amma bütün uşaqlara vurulur bundan. Bütün uşaqlara. Yəni, bunu bir uşağı bir şey ürəkləndirmək üçün, sən tək deyilsən, hamıya bundan vurulur. Kutibə aleykumussiyam, kəma kutibə aləlləzinə min qəblikum. Hamıya vacib buyurmuşdum. Allah sanki nazımızla oynayır. Nə var, neçə saat ona görə az qalacaq, suz qalacaq. Allah elə bil bizim nazımızla oynayır. Ey iman gətirənlər, oruc sizə vacib edildi. Narahat olmayın, əvvəlkilərə də orucu vacib buyurmuşdum. Əvvəlkilərə də oruc vacib idi. Ləalləkum tətdəqun. Bu, bunun üçündür ki, siz xəstələnməyəsiniz. Peyvənddir bu. Siz xəstələnməyəsiniz. Siz təqvalı olasınız, pəhrizkar olasınız. Allah bir hökmü deyir, görün hansı tərzdə deyir. Bir qədər ki, bu hökmdə biraz ağırlıq var, çətinlik var, ac qalmaq var. İnsanın davası çörək davasıdır. İnsanın davası budur. 5-6 saat keçir, oturursan, yiyirsən, deyirsən, hə, nə olsun, nə olsun. Bunu, məsələn, 3 saat qabaq yerindən olacaq, 4 saat sonra yiyəndə. Hamısı nisbi-nisbi məsələlərdir. Nisbi-nisbi. Amma bunun içində görün nə qədər fəzilətlər gizlədir. Allah bu cür şəkildə bizdən danışır, axırda buyurur, ləalləkum tətdəqun. Bu təqva üçündür, pəhrizkarlıq üçündür. Mənim sizə bir kiçik qardaşınız kimi tövsiyəm budur ki, az ya çox əməl özünüz bilərsiniz. Mən heç kəsin, biz bir-birimizin müstəhəb əməllərinə qarışa bilmərik ki, sən nə qədər Quran oxuyasan, ola bilər biri Quranı xətm eləsin, ola bilər heç biri xətm eləməsin. Bir ayəni dedi, neçə gün düşünmüşəm, Peyğəmbər onun əməlini təsdiq elədi, yaxşıdır, belə Quran oxuyun. Vacib deyil, tez qutarım, bitirim. Bir ayə qoy qabağa, düşün, otur onun üzərində, neçə ayəni haqqında düşünə-düşünə oxu, bu daha yaxşıdır ki, tez Quranı xətm eləyim, çıxım. Məqsəd Quranı xətm eləmək deyil. Bunların hamısı hansı əməllər istəyirsiniz edin, amma ən mühüm olan bugün Allahla əhd bağlayın ki, ayın sonuna qədər günah eləməyəcəm. Sonra görün nə qədər, heç olmasa bir ay Ramazan ayında. Heç olmasa bir ay Ramazan ayında.
Ve çok ehtiyatlı olun. Çok ehtiyatlı olun ki, mesela yine deyirəm, şüpheli söz danışmayaq. Evvel rahat danışırdıq, caiz sözdür, olar. Mesela kiminsə sözünü danışırıq, halal da sözdür. Ama indi hətta ondan çəkin ki, birden de mesela söz aparar bir yere ki, pis nəticələrə gətirib çıxar. Kiminsə haqqı olmasın danışdığımız sözdə, eşitdiyimiz sözlərdə. Özümüzü bir ay qoruyaq, tam qoruyaq, görək nəticə göstərir. Axırında necə olur? Ayın sonuna yaxın, baxaq, inanın ki, mənəviyyatımız çox olacaq, bu aydan elde elədiyimiz xeyir, bəhrə çox olacaq. Az əməl eləyək, amma təqva ilə eləyək. Gelin, istənilən alimdən soruşun. Mən bunu keçən dəfə də dedim, Ayətullah Lüzma Behcəd, Ayətullah Əllamə Qazi, Qeyrisi, Bəhaüddini, kimi, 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 Əllamə Təbətəbayisi filan, soruşsaq ki, getdilər necə bu məqamlara sahib oldular? İnanın ki, heç bir möcüzəvi xüsusi kitablarda yazılan dualar yoxdur ki, onlar o yerə çatdırsın. Onlar bir yolu tutmaqla o məqamlara çatdılar ki, Allahdan çəkinib günahı tərk elədilər. Günahı tərk eləyəndən sonra əməl çevrilir olur, nərdivan insanı yüksəkliklərə qaldırır. Əməli günahı tərk eləməkdən sonra Ramazan ayından fayda götürmək istəyiriksə, bugündən əhd bağlayaq özümüzlə Allah huzurunda ki, mən bugün, bu Ramazan ayını çox ehtiyatlı olacağım və günahlardan çəkinəcəm. Mən inşallah bir daha